1500 saat çalış və ingilis dilini mükəmməl öyrən. Bilirəm, bəlkə bu söz sizi qorxutdu, 1500 saat çox səslər deyilmi? Lakin illər əvvəl oxuduğum bir kitab var idi Malcolm Gladwell-in Outliers kitabı. O kitabda bir qanun var idi, o 10000 saat qanunu. Malcolm Gladwell iddia edirdi ki, istənilən bir insan istənilən yaşda bu gündən başlayaraq öyrənmək istədiyi sahə ilə bağlı gündə özünü 1 saat məşğul edərsə, növbəti 5 il ərzində o sahədə peşəkar olar. Yəni 10000 saat qanununa əməl eləsə, 10000 saatdan sonra nəinki lokal, regional səviyyədə, həmçinin də dünya səviyyəsində ixtisasının fərqi olmayaraq çox məşhur bir mütəxəssis ola bilər. Bu misalla da görərdim ki, doğrudan da yoldaşlar məqsəd yönlü çalışmanın qarşısında heç bir şey daya bilməz. Məqsəd yönlü çalışmaq nədir? Sualı versəniz, bu çox önəmli məsələdir. Bunu qeyd etməliyəm ki, çünki çox insanlar bəzən düşünürlər ki, mən 10 ildir də olsa müəyyən bir işdə çalışıram, 1000 10 saatdan da çox çalışmışam, gündə 9-dan 16-ya qədər, amma həyatımda müsbətə doğru heç bir şey dəyişmir. Bəli, çünki sən məqsəd yönlü çalışmamısan. Çalışmaq məqsəd yönlü çalışmaq deyil. Çalışmaq odur ki, sən hərdəyin gördüyün işləri təkrar-təkrar edirsən. Bəzi insanlar hətta təcrübə konsepsiyasını da burada qarışdırırlar ki, onlar düşünürlər ki, bir işi eyni şəkildə illərlə təkrar etməyim o deməkdir ki, mən o işdə təcrübəliyəm. Əsla belə deyil. Təcrübə hər ildən Hətta hər aydan, həftədən və gündən sonra özünün daha yaxşı versiyasını ortaya çıxarmaqdır. Yəni misal üçün mən hesabat videosu çəkdim bu yaxınlarda, sizlərə də onu göstərdim ki, bir il əvvəlki Orxanla bir sonraki Orxan kimdir? Nələrə nail oldu? Nə dəyişdi həyatında və siz bunu hiss etdinizmi və s. yəni. İndi yoldaşlar baxın, ingilis dilini öyrənməsi də digər bacarıqlar kimi bir bacarıqdır. Yəni onu da öyrənmək üçün əziyyət çəkmək lazımdır səyləri göstərmək lazımdır, səbirlə olmaq lazımdır və davamlı çalışmaq lazımdır. Hətta xoşbəxtlikdən ingilis dili digər bacarıqlarda şişin bizə 10000 saat qalıq tələb etmir. Yəni dil öyrənməsi üçün artıq bütün elmi araşdırma və tədqiqatlar göstərir ki, cəmi 1500 saat bəs edər ki, sən mükəmməl şəkildə dil öyrənəsən. Təbii ki, doğru metod, doğru dəstək və doğru nəzarət altında çalışmaqla. Yəni məsəl üçün sən əgər dinləmə metodunu rəhbər tutursansə, və doğru bir mentorla, doğru proqramla çalışırsansə 1500 saat sələbəsidir. Ona görə dədir ki, mən məhz 2 illik proqramı sizlərə tövsiyə və təklif edirəm. Deyə bilərsiniz ki, bəs bu 1500 saati mən tez müddətə bitirə bilərəmmi? Məsələn ki, mən istəyirəm ki, gündə 5 saat işləyim və bununla da ayda 150 saat və 1 ilə hətta 10 ay proqramı qutara bilərəm. Açıq yoldaşlar, reallıq və gözləntilər deyilən bir anlaş var. Mən hələ indiyə qədər 10 ilə yaxın olan bir təcrübəmdə istər özümdən, istər bu qədər işlədiyim minlərlə tələbələrdən hər bir nəfəri görməmişəm ki, nəyin ki onaya, heç bir yarımı, hətta 2 ilə qutaran belə nadir insanlar olur. Gəlin real baxaq bu məsələyə, çünki mən artıq bunu barədə danışmışam, özümüzü aldatmaqla heç də nail ola bilməyəcəyik. 3 aylıq kurslar, 4 aylıq kurslar, 5 aylıq kurslar, ingilis dili öyrən, bax ilimizin 30 ilə az qala bu məsələlərə keçdi, ortada heç də yoxdur. Lakin bəli, bilirəm 2 il sizə qorxulu gələ bilər. Ola görüm mən həm şey deyirəm ki, məqsəd yönlü, yəni olmaq gözəldir, lakin ən gözəli proses yönümlü olmaqdır. Yəni sən oturub fikirləşmərsən ki, 5 aydan sonra mən gəcsə danışa biləcəyəm, yox. Ay mən 1500 saatı 2 illə görəsən gələb çata biləcəm. Sən bu gününə fokuslan. Bu gününü yaspos. Yəni məsəl üçün belə götürsək ki, gündə 2-cə saat sənin ingilis dili ilə sağın, 2 saatı çox rahatlıqla, xüsusilə salesdaq hər dəsan soruda işləyə bilərsən. Bu o deməkdir ki, sən ayda 60 saat çalışacaqsan və 1 ildə də 720 sa saat çalışacaqsın. Və 2 ilin tamamında artıq 1500 saatını tamam olacaq. Bax, yoldaşlar 2024-də 2022-ci ildə başlasaydınız bu gün bitirəcəydiniz. Yəni heç olmasa indi başlayın ki 2026-da bu məsələlər özündə həll çözülsün. Və bir məsələni də qeyd edim, bununla da videomu bitirəcəm. Çox hallarda biz deyərik ki, 2 il insanlar elə düşünür ki, 2 il tamam olmalı, aldı çı mən başladım incəsə danışmaq. Əsla belə deyil. Sən proqramla işlədikcə təbii ki 100 saat işləyən insanla heç işləməyən insan eyni ola bilərmi? 500 saat işləyənlə 100 saat içində insana nə ola bilərəm? Yəni hər dəfə onsuz da hər gün, hər həftə, hər ay siz inkişaf edəcəksiniz. Hətta 1 ilin tamamında mən istəyirəm ki, dinləməniz çox yaxşı vəziyyətdə olacaq və danışarkən də sadə cümlələrlə olmaq şərti ilə danışacaqsınız. Lakin biz 2 ilə ona görə deyirik ki, tam prosesin yekunlaşması üçün. Ola görə yoldaşlar 1500 saat və hətta ki 2 il sözü sizə çox gəlməsin. Onsuz da bu zaman sağ olsun, gəlib keçəcək, necə ki gəldi, keçdi. Bunun kimi illər, saatlar. Ona görə çalışıl bu ilinizi də tələsik tez bazar kurslara və ya daşı təhsil mərkəzlərinə müraciət edərək zəyətbiyasınız. Hər birinizə səbir və uğurlar arzulayıram. Sağ olun. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.